Azərbaycan cazının mahir ustası, baş gitaraçı, əməkdar artist Emil Həsənov uzun sürən xəstəlikdən sonra 61 yaşında vəfat edib. Emil Həsənov görkəmli cazmen Rafiq Babayevin rəhbərliyi etdiyi ansamblarda çalışıb. Uzun illər Azərbaycanı dünyanın bir sıra ölkələrində layiqincə təmsil edib. Dünən musiqi, caz musiqiçilər, musiqi ictimaiyyət ağır bir itki yaşadı. Biz dostumuzu, Azərbaycan Respublikasının əməkdar artistini Emil Həsənovu itirdik. Ağır xəstəlikdən sonra, yəni bir müddət son aylar özünü pis hiss edirdi. Və dünən axşam biz bu ağır xəbəri eşitdik. Emil Həsənov müxtəlif kollektivlərdə çalışırdı. Sərxan Sərxanla bir pop musiqisinin aləmində yəni çalışırdı. Ondan sonra Rafiq Babayevin kollektivində 1996-cı il Bakusik Caz qrupunun yəni ki, tərkibində mənim fəaliyyət göstərmişdi. Bir çox ölkələrdə çıxış eləmişik Bakıda. Yəni, mənim üçün və dostlarım üçün çox ağır bir itkidir. Allah rəhmət eləsin, ruhu şad olsun.